Salam dəyərli izləyicilərim, kanalıma xoş gəlmisiniz. Əvvəlcədən kanalıma baxdığınız üçün hər birinizə təşəkkür edirəm. Bu gün sizlər üçün üzəri xırçıltılı, sərfəli ərzaqlarla dadlı, ləzzətli şirniyyat hazırlayacağım. Əvvəlcə qabın içərisinə 200 ml stəkanla 2 stəkan su ilə qolmalıdır. 1 çay qaşığı duz, 3 yemək qaşığı şəkər tozu, eləcə də 1 yemək qaşığı maya tökürəm. Hamısını yaxşıca qarışdırıram. Daha sonra isə unu əlavə edirəm. Bu xəmir üçün 200 ml stəkanla 6 stəkan undan istifadə etdim. Onun bir hissəsini töküb xəmiri yoğurmağa başlayıram. Xəmirin içərisinə 70 qram yumuşaq çərəyağı əlavə edirəm və onu da xəmirlə birlikdə qarışdırıram. Belə bir xəmirimiz alınır. Xəmiri kündələyib kənarda 15-20 dəqiqə gözlədirəm. Xəmir biraz özünə gəldikdən sonra dəzgahın üzərinə qoyuram və xəmiri yaymağa başlayıram. Ələ yapışmayan çox gözəl xəmir alınır. Xəmiri yayan zaman ondan istifadə etmədim. Daha sonra xəmirə yumuşaq çərəyağı vururam. Hər tərəfinə gələcək şəkildə yağı yayıram. %140 qram yağdan istifadə etdim. Xəmiri yağladıqdan sonra qatlayıram. Gördüyünüz bu qayda ilə xəmir sona qədər qatlanır. Sonda qatladığım hissənin üzərinə yenidən yağ vururam. Sonda xəmiri bu qayda ilə qatladıqdan sonra pinqvin torbanın içərisinə qoyub dondurucuda təxmini 3-4 saat gözlədirəm. 3-4 saat keçdikdən sonra xəmiri soyuducudan çıxarıram. Bu zaman dəzgaha, eləcə də xəmirin üzərinə biraz un vururam.
Undan çox istifadə etmək lazım deyil. Az miqdarda un kifayət edir. Xəmiri oxlovla üzərindən gördüyünüz bu qaydada basıram. Və asta-asta xəmiri yayıram. Elə yaymaq lazımdır ki, yayan zaman xəmir cırılmasın. Bu qayda ilə yaydıktan sonra kənar hissələri kəsib çıxarıram. Gördüyünüz kimi xəmirin qalınlığı belə olmalıdır. Daha sonra xəmiri kiçik hissələrə bölürəm. Kəsdiyim xəmirin üzərinə qaynadılmış, qatlaşdırılmış süd qoyuram və rulet formasında bükürəm. Qatlaşdırılmış südü şokolad yağı ilə də əvəz edə bilərsiniz. Xəmirlərin hamısını bu qayda ilə bükdükdən sonra soba listinin içərisinə yığıram və 2 qat qabarana qədər soba listində gözlədirəm. Gördüyünüz kimi artıq çox gözəl qabarıb. Sobanı 200 dərəcədə qızdırıram. 1 ədəd yumurta sarısının üzərinə 1 yemək qaşığı süd əlavə edib qarışdırıram.
Qarışımı xəmirin üzərinə çəkirəm. Artıq mənim şirniyyatım bişib hazırdır. Üzəri xırçıltılı, qatları tel-tel, olduqca dadlı, ləzzətli şirniyyat alındı. Əziz xanımlar, əgər siz də mənim reseptimi, kanalımı bəyəndinizsə, mənə abunə olub dəstək olmağı unutmayın. Arzu və istəklərinizi videonun alt bölümündə yaza bilərsiniz. Sağ olun, görüşərik.